Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Xəbərlərin əsas buraxılışında salamlayırıq sizi. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya əhəmiyyətli hadisələrin əvvəlcə anonslarına nəzər salaq. Türkiyəyə gələn növbəti humanitar yardım təyyarəsi Adana'dakı İncirlik hava bazasında iniş etdik. Heydər Əliyev fondu tərəfindən göndərilən növbəti humanitar yardımların aidiyyəti üzrə paylanılmasına başlanıldı. Türkiyədə çoxsaylı insan tələfatına səbəb olan zəlzələdən 6 gün ötür. Ümidlər tükənmir. Hatayda 128 saat sonra 2 aylıq körpə dağıntılar altından xilas olundu. Dağıntıların olduğu bölgələrdən canlı bağlantılarımız olacaq. Azərbaycanlı xilas edicilər bugün daha 3 nəfəri dağıntılar altından sağ xilas etdilər. Qəhrəmanmaraşda xilas etmə işləri gecə-gündüz davam etdirilir. ASTV Xəbərin xüsusi reportajı. Terapiya şöbəsi, laboratoriya, cərrahiyyə stolları 18 nəfər tibbi heyətlə Kahramanmaraşa yola düşür. Azərbaycandan Türkiyəyə növbəti mobil səhra hospitalı göndərildi. Türkiyədə zəlzələdən ziyan çəkmiş insanların yerləşdirilməsi üçün çadır və qızdırıcılar göndərildi. Sayıcı 3-cü tır kərvanı 9 nəqliyyat vasitəsindən ibarətdir. Yardımlar Türkiyəyə nə vaxt çatacaq? Dünya ölkələrindən Türkiyəyə yardım göndərilməsi davam edir. Hazırda Amerika Birləşmiş Ştatlarında Türk icmasının ən çox yaşadığı Patterson vilayətindəyik. Olduğumuz bu məkanda isə Birləşmiş Ştatların müxtəlif şəhər və ştatlarından göndərilən humanitar yardımlar toplanılıb. Gürcüstanda yaşayan soydaşlarımızdan da Türkiyəyə dəstək var. ASTV Xəbərin dünya ölkələrində Türkiyəyə yardımlarla bağlı xüsusi reportajları var. Laçın-Xankəndi yolunda itirazların 62-ci günüdür. Şuşadan birbaşa bağlantımız olacaq. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna ərazisinə 106 raket atıldı. Təfərrüatlar ASTV Xəbərin Ukraynadan birbaşa bağlantısında. İndi isə ətraflı təqdim edirik. Bugün dünyanın ən çox ehtiyac duyduğu xeyirxahlıq, humanizm və mərhəmətdir. Azərbaycan xalqı, xüsusən Azərbaycan qadını hər zaman bunun nümunəsi olub. Bu missiyanı dünyada şərəf və ləyaqətlə daşıyan Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva daim köməyə ehtiyacı olan insanların yanındadır. Onun rəhbərliyi etdiyi Heydər Əliyev fondu elə ilk gündən Türkiyədə zərər çəkən insanlara kömək üçün yardım kampaniyasına start verib. Bugün xalqımız və dövlətimiz Türkiyə xalqı ilə həmrəh, birlik olaraq qardaş ölkədə yaşanan zəlzələ fəlakətinin acı nəticəsinin aradan qaldırılması üçün səfərbərdir. Prezident İlham Əliyevin tapşırığına əsasən zəlzələrin nəticələrinin aradan qaldırılması üçün qardaş dövlətə yola düşən xilas edici qüvvələrimiz, həkimlərimiz, könüllərimiz canla başla əlindən gələni edir. Bilirsiniz ki, Azərbaycan hər zaman olduğu kimi ilk dəqiqələrdən, ilk saatlardan qardaş Türkiyənin yanındaydı və öz dəstəyimizi, öz həmrəyliyimizi həmişə olduğu kimi nümayiş etdirmişik və əgər bir balaca bu acı faciənin fəsadlarının aradan qaldırılmasında
kömək edə bilmişiksə, özümüz üçün şərəf bilirik bunu. Hər gün Azərbaycandan hava, avtomobil yolu ilə qardaş dövlətə humanitar yardımlar göndərilir. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın da tapışlığı ilə faciədən dərhal sonra Heydər Əliyev fondu zərər çəkənlər üçün humanitar aksiyaya start verib. Fondun imkanları qardaş dövlət üçün səfərbər olunub. Növbəti humanitar yardım təyyarəsi də Türkiyəyə yola salınıb. Bu dəfəki humanitar yardıma faciədən zərər çəkmiş şəxslər üçün zəruri olan əlavə avadanlıqlar, o cümlədən radiatorlar, generatorlar, qızdırıcısı olan çadırlar, çöl üçün qızdırıcılar, həmçinin axtarış xilas etmə işlərinə dəstək məqsədi ilə ləvazimat və avadanlıqlar daxildir. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən Türkiyənin zəlzələ bölgəsindən növbəti humanitar yardım təyyarəsi yola salınır. Heydər Əliyev Fondu, Azər İşıq və Azər Enerji açıq səhmdar cəmiyyətlərinin dəstəyi ilə göndərilən bu yardım zəlzələ bölgəsində zərər çəkmiş şəxslər üçün zəruri olan bir sıra avadanlıq və ləvazimatlardan ibarətdir. Bildiyiniz kimi, hazırda Türkiyədə hava olduqca soyuqdur və bu səbəbdən əhalinin qızdırıcı cihazlara olan tələbatı da artıb və bundan irəli gələrək bu dəfəki humanitar yardım çərçivəsində içərisində qızdırıcı olan çadırların, istilik radiatorlarının, generatorların və çöl üçün qızdırıcıların göndərilməsi nəzərdə tutulub. Eyni zamanda dağıntılar altında qalan şəxslərin axtarış və xilas etmə işlərinə dəstək olması məqsədi ilə zəruri olan digər avadanlıqlar da göndəriləcək. Zəlzələnin ilk gündən etibarən həm Azərbaycan dövləti, həm də Azərbaycan xalqı olaraq qardaş Türkiyə ilə olan həmrəyliyimizi nümayiş etdirməyə davam edirik. Bildiyiniz kimi, fevralın 8-dən etibarən Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi humanitar yardım kampaniyasına start verib və bu kampaniya çərçivəsində toplanan yardımlar da mütəmadi olaraq Heydər Əliyev Fondu vasitəsilə Türkiyəyə çatdırılmaqdadır. Və artıq növbəti humanitar yardım Türkiyəyə çatıb. Yardımların aidiyyatı üzrə paylanmasına başlanılıb. Türkiyəyə gələn növbəti humanitar yardım təyyarəsi Adana'dakı İncirlik hava bazasında iniş etdiyi qeyd edək ki, fevralın 20-sinə qədər hər gün Azərbaycandan Türkiyəyə humanitar yardım təyyarəsi gələcəkdir. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva hadisə baş verən gün rəsmi Instagram səhifəsində Türkiyə xalqına baş sağlığı verərək Uca Tanrıdan qardaş bacılarımıza güc, səbir dilədi. Türkiyədə havanın çox soyuq olmasını nəzərə alan fond, təbii fəlakətdən zərər çəkənlərin daha çox ehtiyac duyduğu zəruri avadanlıqları, tibbi ləvazimatları, istigeyimləri ən qısa zamanda Türkiyəyə çatdırdı. Maliyyə yardımları da davam etdirildi. Xüsusilə Paşa Holding tərəfindən Türkiyədə zəlzələnin nəticələrinin aradan qaldırılması, zəruri ehtiyacların qarşılanması üçün böyük məbləğlərdə maliyyə ayrıldı. Xalqımızın Türkiyə üçün səfərbər olması Mehriban Əliyevanın paylaşımında da qeyd olunduğu kimi qardaşlıq, dostluq münasibətlərinin, qarşılıqlı sevginin sarsılmazlığının, möhkəmliyinin, əbədiliyinin növbəti əyani sübutudur. Azərbaycan xalqının milli birlik və həmrəyliyini sadə insanların, Türkiyə xalqının və bütün Türk dünyasının yaşadığı bu faciədən çıxmaq üçün göstərdiyi dəstəyi yüksək qiymətləndirən Mehriban Əliyeva zəlzələ bölgəsində axtarış xilas etmə işlərinə cəlb olunmuş xilas edicilərimizə, xəsarət olanların sağlamlığına qovuşması üçün əlindən gələni əsirgəməyən tibb işçilərimizə, faciədən zərər çəkmiş Azərbaycan vətəndaşlarının müəyyən edilməsi və təxliyəsi ilə məşğul olan diplomatik xidmət əməkdaşlarına, hadisələri yorulmadan işıqlandıran kütləvi informasiya vasitələrinin nümayəndələrinə, bir sözlə, qardaş Türkiyə xalqının yanında olmağa çalışan hər kəsə təşəkkürünü bildirdi. Bəli, bu gün xalqımız Türkiyədəki qardaş və bacıları ilə bərabər kədərli günlər yaşayır. Bu çətin günləri geridə qoymaq üçün ayaqdadır. Birinci vitse-prezident Mehriban Əliyevanın da dediyi kimi, insansevərliyimizə, mərhəmətimizə, şəfqətimizə, Azərbaycanlı olduğumuza görə həm də çox qürurluyuq. Südabə Cahangirli, Ayşən Cümşüdova, Qəhrəman Məmmədov, Neymət Əkbərli, AzTV xəbəri.
Azərbaycanlı xilas edicilər bugün daha 3 nəfəri dağıntılar altından sağ xilas etdilər. Kahramanmaraş'ta xilas etmiş işleri gece gündüz devam ettirilir. ASTV Xəbərin xüsusi reportajı. Hörmətli tamaşaçılar, indi biz fəlakət bölgələrindən birinə Malatya'ya bağlanırıq. Oradakı xüsusi müxbirimiz Yalçın Tahiroğlu neçə müddətdir tələbələrimizin qaldığı ehtimal edilən binanın dağıntıları yanından xəbər verir. Yalçın, axşamınız xeyir. Həmin 4 Azərbaycanlının axtarışları ilə bağlı yeni xəbər var mı? Hər vaxtınız xeyir Mümtaz. Bilirəm ki, bu dəqiqə bütün Azərbaycanın diqqəti Türkiyədədir. O cümlədən elə Malatya'dadır burada. Çünki həm Türkiyə vətəndaşları, həm Azərbaycan vətəndaşlarının aqibəti həm yerlilərimiz üçün, xalqımız üçün maraqlıdır. İlk məlumat olaraq onu çatdırım ki, Türkiyəli rəsmi şəxslər, axtarış xilas etmə qruplarının rəhbərləri sıx-sıx həmin 4 tələbəmizin ailə özləri ilə əlaqə saxlayırlar. Hansılar ki, burada ümidlə gözləyirlər, bir məlumat gözləyirlər öz evlatlarının aqibəti haqqında. Onlara sıx-sıx məlumat verilir və yaxın saatlarda artıq axtarış xilas etmə işlərinin məhz o evlatlarımızın, o uşaqların olduğu mənzilə ərazisinə yaxınlaşdığını bildirirlər və qısa müddət ərzində onların aqibəti ilə bağlı yeni məlumatın verilə biləcəyi haqqında xəbərlər çatdırırlar. Eyni zamanda buradakı fəaliyyət də, axtarış xilas etmə qruplarının fəaliyyəti də aramsız olaraq davam edir. Türkiyə bir tərəfdən əsrin fəlakətinin yaralarını sarmağa çalışır, digər tərəfdən də cəzalıların bu fəlakətin bu miqyasda yaşanmasına səbəbkar olan şəxslərin, günahkarların cəzalandırılması üçün səylər göstərir. Artıq bir neçə nəfər tikinti şirkətlərinin rəhbərləri xaricə qaçmağa çalışarkən həbs ediliblər. Müəyyən araşdırmalar, tədqiqatlar davam edir. Elə yeri gəlmişkən bu binada, qarşısında durduğumuz yerlə bir olan bu binada məlum oldu ki, 2020-ci ildə bu binanın yararsız olduğu haqqında, qəza vəziyyətində olduğu haqqında sənəd hazırlanıb, təsdiqlənib. Lakin buna baxmayaraq insanların bu binada qalmağa, yaşamağa davam etməsinə göz yumulub. Bütün bunlar təbii ki, Türkiyə dövləti tərəfindən araşdırılır, araşdırılacaq və günahkarların cəzalandırılması üçün bütün səylər görüləcək, tədbirlər görüləcək. Artıq əsrin fəlakəti dedik, ancaq əsrin fəlakətinin yaşandığı ölkədə əsrin möcüzələri də yaşanır. Bu haqda da məlumat vermədən bağlantımı bitirmək istəməzdim. 133-cü saatında, zəlzələdən sonraki 133-cü saatda Hatayın Antakya rayonunda 5 yaşında Aliyə Dağlı adında qız uşağı xilas edilib. Bu da bu faciənin mənzərəsində bir qədər ürəklərə su sərpən məlumat kimi. Əminəm ki, buraxılışlarımızda həmkarlarım bu haqda geniş məlumat çatdırırlar. Lakin mən də bu bağlantıda bu haqda məlumat vermək istədim. Növbəti buraxılışlarda yeni məlumatları çatdırmağa davam edəcəyik. Hələlik Malatya'dan bu qədər. Mümtaz, söz yenidən sizdədir. Təşəkkür edirik Yalçın, ətraflı məlumat üçün çox sağ olun. Hörmətli tamaşaçılar, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri Türkiyənin zəlzələdən ən çox zərər görən bölgəsi olan Qəhrəmanmaraşda fəaliyyətlərini davam etdirirlər. Axtarış xilas etmə işləri fasiləsiz aparılır. Bugün isə Xarici İşlər Naziri Ceyhun Bayramov Qəhrəmanmaraşa səfər edib. Türkiyənin zəlzələ nəticəsində dağılan bütün bölgələri kimi Qəhrəmanmaraşda da axtarış xilas etmə işləri 24 saat fasiləsiz davam edir. Azərbaycanlı xilas edicilər də yorulmadan üzərlərinə düşən məsuliyyətli işin öhdəsindən gəlirlər. Qəhrəmanmaraş Xeyrullah məhəlləsidir bura. Bu beton yığını isə vaxtilə 9 mərtəbəli yaşayış binası olub. Ümumilikdə 65 mənzildən ibarət olan binadan geriyə sadəcə bu görüntü qalıb. Olmadan gecə və gündüz çalışırıq, əlimizdən gələni eləyirik. Bu bizim həm vəzifə borcumuz, həm insanlıq borcumuzdur.
Hal-hazırda biz zamanla yarışırıq. Xilas edicilərin əzmi və iradəsi öz nəticəsini verib. Xüsusilə mürəkkəb və riskli əməliyyatla dağıntılar altında 128 saat qalmış iki bacı, 8 yaşlı Tabilla və 13 yaşlı Xədicə xilas edilib. Korkma, korkma, 120 saat çətin vəziyyətdə həyata tutunan 50 yaşlı Fatma adlı qadın. Buradan ora, baş tərəfə. Ehtiyat, ehtiyat. Buradan ora. 105 saat kömək gözləyən 15 yaşlı Ayşə adlı yeniyetmə də xilas olunub. Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyənin zəlzələdən zərər çəkmiş ərazilərini ziyarət etmək məqsədi ilə Qəhrəmanmaraş şəhərinə gəlib. Səfər çərçivəsində Ceyhun Bayramov Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə görüşüb. Nazir Türkiyəli həmkarına baş vermiş zəlzələ nəticəsində çox sayda insanın həlak olması ilə əlaqədar baş sağlığı verib. Azərbaycan dövlətinin və xalqının hər zamanki kimi ilk dəqiqələrdən qardaş Türkiyənin yanında olduğunu və öz dəstəyini nümayiş etdirdiyini bildirib. Yardımların bundan sonra da davam edəcəyini diqqətə çatdırıb. Biz əminik ki, bu ağır imtihandan qüdrətli Türkiyə dövləti və qəhrəman Türk milləti alnı açıq, üzü ağ çıxacaqdır. Qardaş ölkə olaraq biz ilk dəqiqədən Türkiyənin yanındayıq və nə qədər ehtiyac olacaqsa, biz sizin yanınızda olacağıq bununla bağlı olaraq. Bu əməliyyatın hər gününün özünün bir mənası və əsas hədəfləri var. Hazırki məqamda hər bir mümkün olan insanı və canı qurtarmaqdır. Və bu günləri qardaşım söylədi, ona görə Azərbaycan heyətlərini də burada olan bütün xilas edicilərlə birlikdə hər bir insanı xilas etmək onların əsas vəzifəsidir və nə xoşbəxt ki, biz onlar tərəfindən artıq 50 nəfər sağ olan insan xilas edildi. Şu anda Türkiyədə bu deprem bölgəsində Azərbaycandan 900 kişi var. Amma mən biliyorum ki, Azərbaycandan aslında hər kəs gönüllü olaraq Türkiyəyə gəlmək istəyir. Kahramanmaraşda Can Azərbaycanın Cumhurbaşqanımız İlham Aliyevin hemen talimatı ilə göndərdiyi acil tıbbi müdahale ekibi de sahada. Yani Sahara Hastanesi kuruldu. Biraz önce onlar da ziyaret ettik. Tam rakamını hatırlamıyorum ama 40'tan fazla personel, doktorundan hemşiresine kadar tüm tıbbi malzemelerle birlikte hizmet veriyorlar. Ve dünden bu yana da çok sayıda vatandaşımızı burada tedavi ettiler. Ceyhun Bayramov Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyini də ziyarət edib. Zəlzələ bölgəsindən vətəndaşların xilas edilməsi, təxliyəsi, həmçinin zəlzələnin nəticələrinin aradan qaldırılması istiqamətində görülən işlərlə tanış olub. Sədaqət Süleyman, Nuran Ələkbərli, Sabir Bilalov, ATV Xəbər. Hörmətli tamaşaçılar, qardaş ölkə ilə daha bir bağlantımız var. İndi biz Qəhrəmanmaraşa bağlanırıq. Buradakı vəziyyətlə bağlı son məlumatlara əməkdaşımız Sədaqət Süleyman verəcək. Sədaqət, axşamınız xeyir, efirdəsiniz, buyurun. Şəkildə, daha doğrusu növbəli şəkildə qruplar halında işləyirlər və hazırda da ərazidə qarşıda kadrlarda görürsünüz, ərazidə xilas edicilər var və ağır texnikadan da istifadə olunur və onu da nəzərinizə çatırım ki, Kahramanmaraşda dağıntının miqyası həddindən artıq böyükdür. Hazırda əraziyə ağır texnikalar cəlb olunub, yollar bağlıdır, hərəkət etmək də bir qədər çətindir. Saat, her geçen gün dağıntıların altında kalan insanlar
çıxarılmasına ümidi azaldır və ətrafda gördüyünüz bu insanlar isə hələ də ümidlə, çarəsiz şəkildə gözlərini Fövqəladə Hallar Nazirliyinin və digər ölkələrdən gələn xilas edicilərə dikiblər. O mənada ki, onlar qohumlarının, əqrabalarının, yaxınlarının dağıntıların altından sağ çıxarılmasına ümidlərini hələ itirməyiblər. Sədaqət, hörmətli tamaşaçılar, xatırladaq ki, Qəhrəmanmaraşdan xəbər verən əməkdaşımız Sədaqət Süleyman idi. İntensiv terapiya şöbəsi, laboratoriya, cərrahiyyə stolları 18 nəfər tibbi heyətlə Qəhrəmanmaraşa yola düşür. Azərbaycandan Türkiyəyə növbəti mobil səhra hospitalı göndərildi. Necə deyərlər, zaman qapımızda əlində qayçı. Türkiyədə əsrin fəlakətinin 6-cı günü də geridə qalmaq üzrədir. Bununla belə axtarış xilas etmişləri fasiləsiz davam edir. 26 təkanlardan 136 saat keçib, amma hələ də möcüzə xəbərləri gəlir. Fəlakət zonasında səfərlərini davam etdirən Prezident Rəcəb Tayyip Erdoğan isə Diyarbəkirdə olub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan əsrin fəlakətinin 6-cı günündə dağıdıcı zəlzələdən zərər çəkən daha bir şəhərə baş çəkib. Diyarbəkirdə çadır düşərgəsinə yerləşdirilən sakinlərin vəziyyəti ilə maraqlanan ölkə başçısı fəlakətdən əziyyət çəkən vətəndaşlara dövlət dəstəyinin davam etdiriləcəyini bir daha bəyan edib. Yüz binlərcə konutu, altyapısı və üst yapısı ilə yenidən inşa edəcək, daha doğrusu depremde büyük yıkıma uğrayan şehirlerimizi yeni baştan kuracak planlamaları yapıyoruz. Birkaç haftaya kadar da somut adımları atmaya başlayacağız. Erdoğan 22 bin nəfərin həyatına son qoyan zəlzələnin ölkə tarixinin ən güclü yeraltı təkanlarından biri olduğunu vurğulayıb. Bu depremler ülkemizin yakın hafızasındaki en büyük felaket olan 1999 depreminden 3 kat daha büyük, 3 kat daha yıkıcı. Yine 1939 Erzincan depreminden de çok daha geniş bir alanda ve çok daha yıkıcı bir afet olarak hesaplanmaktadır. Zəlzələnin miqyasından söz düşmüşkən, AFAD'ın zəlzələ riski və azaldılması bürosunun baş direktoru Orxan Tatar 7,7 bal gücündə yeraltı təkanların yaratdığı enerjinin yüzlərlə atom bombasına bərabər olduğuna diqqət çəkib. 7,7 büyüklüyündəki bir depremin, yani ilk depremin açığa çıkarttığı enerji çok basitçe, çok değerli vatandaşlarımızın anlayacağı dille ifade etmek istiyorum. 500 tane atom bombasının yarattığı etkiye, enerjiye sahip. Son məlumatlara görə yeraltı təkanlar nəticəsində 10 vilayətdə 7584 binanın bir qismi tamamilə dağılıb, qalanları isə təcili olaraq dağıdılmalıdır. 12617 bina isə ağır qəzalı vəziyyətə düşüb. Zəlzələdən 136 saat keçməsinə baxmayaraq fəlakət zonasından gələn möcüzə xəbərləri ümidləri yenidən gücləndirir. Zamana qarşı mübarizə aparan xilas etmə briqadaları dağıntılar altında qalanları sağ çıxara bilmək üçün əlindən gələni əsirgəmir. Zəlzələdən 135 saat sonra 16 yaşlı yeniyetmə tonlarla beton kütləsinin altından sağ çıxarılıb. Antakya'da isə 2 yaşlı Aliyə Dağlı 133 saatdan sonra xilas edilib. 132 saat sonra qaranlıqdan çıxarılan 5 yaşlı Şəngülün xilas edicilərdən ilk istəyi isə onun öz dünyasından ayrılmadığını göstərib. Nə getirsin? Tamam. Beyaz kolayı istemiştik, sarı kolayı istiyoruz. Tamam. Hemen Şengül'ün kolalarını hazırlayalım lütfen. Tamam mı? Hı. Tamam. Ama nasıl içeceksin bir sürü kolayı? İçeceğim. Tamam, inadıma içeceğim diyorsun. Tamam. Bir sürü kola hazırlayalım lütfen. Uçakta mı içersin yoksa inince mi içersin? Şiddetli zelzeleden xilas olanlar çetin olsa da yaşadıkları barədə danışırlar.
kaldığım çukurun içinde sürekli artçı depremler oldu. Bakış açıma sadece gördüğüm kadarıyla sol kolumun dirseğiyle sürekli yıkılan tuğlaları kırıyordum. Çünkü hava almam gerekiyordu. O tuğlaları kırarken bir poşete denk geldim. Poşetin içinde sadece 12 tane zeytin vardı. Zeytin buldum. Onu kolumun altına sakladım. Her aslında canım istedi mi istemedim bilmiyorum ama o da benim için bir şans diyebilirim. Böyle de bir anım oldu. 32 saat sonra acı tatlı bir şekilde çıkarıldım. Gürkan adlı gənc isə dağıntılar altındakı anlarını telefonla yaddaşa köçürməyi də bacarıb. Allah'ım sen bana yardım et. 20-30 saat falan ben içeride omuzumla hareket ettiremiyordum. Tam hatta videom da var o da içeride. Sağ elim sadece ön tarafta bildiğim ceketin altında sağ ön elim burada. Teker teker taşları küçük küçük elimin ucuyla alıp ceketin altına itiyordum ki hani üstünde zaten boşluk yok artık ezileceğim. En azından ceket çökmesin de bana bir şey olmasın diye. O dəhşətli gecədə dağıntılar altında övladından ayrı düşən yaralı bir ananın başqa bir şəhərdəki xəstəxanada 5 yaşlı oğlu ilə qarşılaşması həm xəstəxana personalını, həm də bütün ölkəni təsirləndirib. Oğlum! Sana getirəcəm demişdim. Ay, hayatım! Hayatım! Ne oldu? Korkma yavrum, korkma. Tamam. Korkma bir tanem. Tamam. Bu arada Türkiye'nin Ədliyyə Nazirliği zəlzələdən zərər çəkən vilayətlərdəki prokurorluqlara tikintidə yol verilən nöqsanları araşdırmaq üçün yerli büroların yaradılması haqda göstəriş verib. İstintaq büroları təqsirkarların tapılması və məsuliyyətə cəlb edilməsi, həmçinin dəlillərin saxtalaşdırılması hallarının qarşısının alınması istiqamətində fəaliyyət göstərəcək. Artıq araşdırmalar başlayıb. Diyarbəkirdə binaların inşaatında qüsurlara yol verməkdə, həmçinin çox mərtəbəli binaların isnad sütunlarını kəsməkdə təqsirləndirilən 29 nəfər polis tərəfindən saxlanılıb. Qaziantepdə isə zəlzələ zamanı dağılan yaşayış kompleksinin mühəndisi Mehmet Ertan Akay İstanbulda polis nəzarətinə götürülüb. Bundan əvvəl Hatayda çökən çox mərtəbəli binanın mühəndisi Mehmet Yaşar Coşkun İstanbul Hava Limanında həbs edilib. Qaynar xəttə edilən müraciət əsasında saxlanılan şəxsin Montenegro'ya qaçmağı planlaşdırılıb. Osmaniyədə də binaların tikintisində nöqsana yol verən 6 nəfərdən 4-ü həbs edilib. Onlar haqqında istintaq başladılıb. Xəzər Əbdüləliyev, Ləman Rüstəmova, Röyə Bənənyarlı, ATV Xəbər. Türkiyədə baş verən güclü zəlzələ hər birimizi sarsıtdı. Bu çətin anlarda Türk xalqı ilə birlikdəyik. Bu birliyi əyani nümayiş etdirən növbəti yardım Prezident İlham Əliyevin göstərişinə uyğun olaraq Türkiyəyə göndərilib. Fövqəladə Hallar və Səhiyyə Nazirlikləri tərəfindən növbəti humanitar yardım qardaş ölkəyə yola salınıb. Bugün Fövqəladə Hallar Nazirliyinin 10-cu təyyarəsi Türkiyəyə yola düşür və bu dəfəki təyyarənin yükü Mobil Səhra Hospitalıdır. İntensiv terapiya şöbəsi, laboratoriya, cərrahiyyə stolları 18 nəfər tibbi heyətlə Kahramanmaraşa yola düşür. Kahramanmaraşda zəlzələnin miqyası o qədər böyükdür ki, dağılan tikillər arasında xəstəxana binaları da var. Buna görə də Mobil Səhra Hospitalları bölgə üçün həyati əhəmiyyət kəsb edir. Fövqəladə Hallar Nazirliyi tərəfindən 41 nəfərlik heyətlə bir mobil hospitalımız hal-hazırda Kahramanmaraşda fəaliyyətini davam etdirir. Bugün ikinci mobil səhər hospitalımız 18 nəfərlik peşəkar tip heyəti ilə ora göndərilir. Mobil hospital qəbul çeşidləmə, sarğı, reanimasiya və iki cərrahi blokdan ibarətdir. 44 günlük vətən müharibəsində səhra şəraitində fəaliyyət göstərən təcrübəli peşəkar cərrahlar, travmatoloqlar, reanimatoloqlar, uşaq cərrahları bu dəfəki heyətin tərkibində yer alır. Onlar işini layiqincə görə bilsin deyə mobil xəstəxanada tam təchizat var. Söhbət ən ağır əməliyyatların keçirilməsi üçün lazım olan avadanlıqlardan, elektrik generatoru, su təmizləmə sistemi, tibbi cihazlar, çarpaylardan gedir. Humanitar yardım paketinə dərman preparatları, sarğı materialları, tibbi avadanlıqlar və ilk tibbi yardım üçün tələb olunan tibbi vasitələr daxildir. Mobil hospitallar müxtar rejimdə işləyə bilir. Onlar çox funksiyalıdır və istənilən yerdə cəmi 30-40 dəqiqə ərzində quraşdırılır. Türkiyənin zəlzələdə böyük dağıntılara məruz qalan şəhərlərində bu tip xəstəxanalara böyük ehtiyac var. Bu ehtiyacı qarşılamaq üçün Azərbaycan bütün gücünü səfərbər edib. Ayşəm Rüstəmova, Elvin Qəhrəmanov, ATV Xəbər.
Fövqəladə Hallar Nazirliyinin 3-cü humanitar yardım kervanı da yola salınıb. Yardıma zəlzələdən ziyan çəkən insanların yerləşdirilməsi üçün 1015 çadır və 240 qızdırıcı daxildir. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Türkiyədə baş verən güclü zəlzələnin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin növbəti humanitar yardımı qardaş ölkəyə yola salındı. Sayıcı 3-cü tır kervanı 9 nəqliyyat vasitəsindən ibarətdir. Tırlarda gündəlik həyat üçün zəruri avadanlıqlar daşınır. Apardığımız yüklərdə isə 1015 çadır və 240 ədəd qızdırıcı vasitələr vardır. Humanitar yardımı aparan nəqliyyat vasitələri Ələt qəsəbəsindən Türkiyəyə istiqamət aldı. Səkinə Bababəyova, Xalid Əliyev, ASTV Xəbər. Prezident İlham Əliyevin təşəbbüsü ilə qardaş ölkəyə başlanan humanitar yardım aksiyasına Milli Məclis də qoşulub. Milli Məclisin deputatlarının, parlament aparatı və işlər idarəsi əməkdaşlarının da topladıqları vəsaitə təbii fəlakət ərazisində böyük ehtiyac duyulan 40 ədəd daşınan generator alınaraq qardaş ölkəyə göndərilib. Dövlət Sərhəd Xidməti də Türkiyəyə humanitar yardım göndərib. DSX tərəfindən 2 tır və təyyarə ilə qardaş ölkəyə təbii fəlakətdən zərər çəkən 1000 nəfər və könüllülər üçün müxtəlif əşyalar və qida məhsulları göndərilib. Yardımda xüsusi hərbi qış çadırı, qış şəraiti üçün yataq kisəsi, odun sobaları, qida məhsulları, isti geyim, konservləşdirilmiş məhsullar yer alıb. Və gün keçdikcə yardımın miqyası daha da böyüyür. Həm paytaxt, həm regionlardan vətəndaşlarımız da bu aksiyaya qoşulur. Əllərindən gələnə əsirgəmirlər. Nazim Hikmətin təbirincə desək, cibində yox idi, ürəyindən verirlər. Azərbaycan və Türkiyə hər zaman bir-birinin yanındadır. Qardaş ölkənin indi həm maddi, həm də mənəvi dəstəyimizə ehtiyacı var. Bu səbəbdən vətəndaşlarımız da öz dəstəyini əsirgəmir. Minlərlə insan yardım qəbulu məntəqələrini üz tutur. Yardım kampaniyası artıq bir neçə gündür davam edir. Məntəqələr sözün əsl mənasında dolub daşır. Kömək etmək istəyən vətəndaşlarımızın gətirdiyi yardımlar, ləvazimatlar bu cür çeşidlənərək Türkiyəyə yola salınır. Toplama məntəqəsi səhər saatlarından gecəyə qədər gələn bütün yardımları qəbul edir. Vətəndaşlar özləri ilə isti geyimlər, yorğan, döşək, uşaqlar üçün zəruri ləvazimatlar gətirirlər. Bizim işimiz burada ona ibarət ki, əşyalar gəldi, qidalar gəldi, çöldən vətəndaşlara qarşılayırıq, onları gətiririk arabalarla, gətiririk, çeşidləyirik, daha sonra tırlara yola salırıq. Biz burada Türk xalqı üçün yığışmışıq. Əşyaları götürüb, çeşidləyib göndərməyə kömək edirik. Biz müsəlmanıq, ən əsası insanıq. Bu borcumuzdur. Mən Azərbaycanda tələbəyəm. Bu kampaniyada da aktiv iştirak etməyə çalışacağıq. İstədiyallar gətirdik. Təzə upakovkada hamısı pal-paltar, kurtqalar, əlcəklər, papaqlar. Nə bilim, nə lazım idi uşaqlar dedi, bacılarım evdə dedi. Hamısı yığdıq, gətirdik bura bir yerdə. Gələn yardımların arasında zəlzələ bölgəsində axtarış işlərinə cəlb olunan heyvanlar üçün də qidalar var. Biz bilirik ki, həm xidmətdə olan heyvanlar hal-hazırda orada, yəni qidaya çox böyük ehtiyacları var, həm də ki, zərzəlidən əziyyət çəkən heyvanlar hal-hazırda küçələrdədirlər. Həm insanlara, həm Allahın yaratdığı heyvanlarına gəlin birlikdə dəstək olaraq. Allahdan rəhmət diləyirik bütün ölənlərə. Heç sanmaz ki, belə bir hal üçün biz burada yığışaq. Yardım kampaniyası bölgələrdə də davam edir. Müxtəlif şəhər və rayonlarda yardım məntəqələri yaradılıb. 4 gündür yardım aksiyamız davam edir və bugün yola salırıq. İnşallah Türkiyədəki qardaşlarımıza bunu çatar və yardımı toxunar. Dualarımız Türk xalqının yanındadır. Allahdan bir möcüzə istəyirik ki, qanadlar altında qalanların hər biri sağ salamat çıxsın, öz ailəsinin yanına qayıtsın. Məntəqələrdə toplanan əşyalar qablaşdırılır və yük maşınları ilə qardaş ölkəyə yola salınır. Nuray Mustafa, Səhra Cazadoğlu, Cavid İsmayıl, ASTV Xəbər.
Dünya ölkələrindən Türkiyəyə yardım göndərilməsi davam edir. Hazırda Amerika Birləşmiş Ştatlarında Türk icmasının ən çox yaşadığı Patterson vilayətindəyik. Olduğumuz bu məkanda isə Birləşmiş Ştatların müxtəlif şəhər və ştatlarından göndərilən humanitar yardımlar toplanılıb. Gürcistan'da yaşayan soydaşlarımızdan da Türkiye'ye destek var. ASTV Haber'in dünya ülkelerinde Türkiye'ye yardımlarla bağlı hususi röportajları var. Türkiye'de baş veren ve çok sayıda insan telafatına sebep olan zelzeleden zarar çekenlere yardım məqsədiyle başladılan geniş miqyaslı tedbirlere Azerbaycan'ın könüllü gençler de koşulublar. Bakıdan Naxçıvan Muxtar Respublikasına giden 100 nəfərdən ibaret heyet təlimatlandırıldıqdan sonra Türkiye'ye yola salınıb. Naxçıvan Beynəlxalq Hava Limanının qarşısındayıq. Saat artıq 2-dir. Birazdan könüllü gəncləri gətirən təyyarə havalimanına eniş edəcək. Nəzərinizə çatdırım ki, Naxçıvana gələn könüllülər ilk öncə gənclər mərkəzinə gedəcəklər. Orada təlimatlandırıldıqdan sonra Türkiyəli həmkarlarına dəstək vermək üçün qardaş ölkəyə yola düşəcəklər. Asan könüllüləri, gənc könüllülər, bir könüllü, aqrar inkişaf könüllüləri, böyük qayıdış könüllüləri və eko könüllülərdən ibarət heyət Türkiyədə zəlzələnin fəsadlarının aradan qaldırılmasında birgə çalışacaqlar. Təbii fəlakətdən sonra psixoloji sarsıntı keçirən şəxslərə mənəvi psixoloji dəstək göstərmək qarşıya qoyulan əsas tapşırıqlardandır. İlkin olaraq biz Kahramanmaraşda nəzərdə tutulub, oradan da 3 gedən heyət 3-4 qrupa bölünəcək Hatayda və digər zəlzələ baş vermiş ərazilərdə məskunlaşma proses gedəcək. Psixoloji xidmət təbii ki ilkin etapda, ilkin mərhələdə sadəcə onlara dəstək, dayanışma, motiv vermə amaclı, məqsədli olacaqdır. Azərbaycan könüllüləri bu humanitar fəaliyyət çərçivəsində Türkiyəli həmkarları ilə birlikdə zəlzələnin baş verdiyi bölgələrdə yardımların paylanılması, qeydiyyat və müxtəlif əlaqələndirmə işlərində iştirak edəcəklər. Əlimizdən gəldiyi qədər zərər çəkmiş əhaliyə, insanlara yardımın paylanmasında və s. digər işlərdə öz köməkliyimizi əsirgəməyib, onlarla birlikdə bu çətin günlərin öhdəsində gəlməyə çalışacağıq. Dövlətimizin təşkil etdiyi yardımlara biz könüllülər də qoşulmaq istədik. Təbii ki, qardaş Türkiyəmizdə baş verən ağrı acılar bizim də dərdimizdir. Onların fəlakəti, kədəri bizim də kədərimizdir. Könüllülərin yola salınması Azərbaycan Könüllü Təşkilatları İttifaqının dəstəyi ilə baş tutub. Bununla yanaşı İttifaq tərəfindən toplanılan humanitar yardım da zəlzələ bölgəsinə göndərilib. İlham Vəliyev, Sabir Bulalov, ASTV Xəbər. Amerika Birleşmiş Ştatlarından da Türkiye'ye yardımların gönderilmesi devam edir. ABŞ təmsilçimiz Vüsali Abbasova bu dəfə Birleşmiş Ştatlarda Türk icmasının və müsəlmanların məskəni olarak bilinən, hətta Türk şəhəri adlandırılan Patterson'a gedərək matəm elan olunan şəhərdən yardım kampaniyasını lent alıb. Amerika Birleşmiş Ştatlarının dört bir yanından zəlzələdən əziyyət çəkənlərə kömək məqsədi ilə yardımlar toplanır. New Jersey ştatında qurulan nəhəng konteynerlər xüsusilə seçilir. Hazırda Amerika Birləşmiş Ştatlarında Türk icmasının ən çox yaşadığı Patterson vilayətindəyik. Olduğumuz bu məkanda isə Birləşmiş Ştatların müxtəlif şəhər və ştatlarından göndərilən humanitar yardımlar toplanılıb. Tonlarla humanitar yardım yaxın günlər ərzində həm kargo təyyarələri, həm də gəmilər vasitəsilə Türkiyəyə yola salınacaq. Uzun illərdir Amerikada yaşayan Türkiyə vətəndaşı Eyyub Ulu zəlzələdən sonra New Jersey ştatında sahib olduğu yükdaşıma şirkətinin bütün depolarını və yüzlərlə tırını Türkiyəyə humanitar dəstək fəaliyyətlərinə ayırıb. Deprem alanlarından biri de benim geldiğim yerler Malatya, etkilenen yerlerden biri. Onun için biraz daha bir sorumluluk hissettim. Muhakkak sorumluluk herkes için ama dedim az da olsa iş yerinde insanlara biraz yardım toplayalım dedim. Onun için böyle küçük çapta. Büyük bir şey düşünmüyordum. Ondan sonra bir başlar başlamaz hiç beklemedim. Birden bir sürü insan aradı. Çok yardım gelmeye başladı. İlk gün yaklaşık bir tır dolusu yardım geldi. Artık ondan sonra günde 2-3 tır dolusu mallar geliyor. Eyyub
Kuruluşu deyir ki, artık 20 bin ton yardım toplanıb ve sabahdan itibaren yükler hava ve deniz limanlarına çatdırılacak. Ne varsa işte Türk Hava Yolları'yı da taşımaya çalışacağız. Bu arada gelen yardım malzemeleri çok olduğu için bizim Türk gemi şirketlerinden biri Türkon 100 konteyner vermeyi taahhüt ettiler. İşte artık yarın sabahtan itibaren konteynerleri de dolduracağız. Hem uçaklarla hem gemilerle ne gönderebilirsek hem Türkiye'ye hem de Suriye'ye elimizden gelen bütün yardımları yapacağız. Toplanan yardımları gönüllülerle beraber 3 gündür ayırıp paketleyip Türkiye'ye göndermek üzere hazırlıyoruz. Paketlerin içerisinde insanların çok acil ihtiyacı olan montlar, yorganlar, battaniyeler, çocuk bezleri, mamalar var. Yardımları sadece Türkler değil, Azerbaycanlı kardeşlerimiz, Amerikalı kardeşlerimiz hepsi gönderiyor. Peterson şəhərində təbii fəlakət qurbanlarının xatirəsinə ehtiram və şəhərdə yaşayan türklərlə həmrəlik əlaməti olaraq bayraqlar yarıya indirilib və matəm elan edilib. I've reached out to the Turkish ambassador and the consul general from Dəhşətli fəlakətin baş verdiyi ilk gün mən Türkiyənin Amerika Birləşmiş Ştatlarındakı səfiri və baş konsulu ilə əlaqə saxladım və onlara yardım üçün səfərbər olduğumuzu dedim. Elə ilk gündən etibarən bələdiyyəmizin qapılarını Türkiyəyə və Suriyaya dəstək üçün açdıq. Ştatda iş adamlarının istər Suriyalı, istərsə də türk olsun, hamısını səfərbər etmişik. Gəzərənin fəsadlarını aradan qaldırmaq üçün ay ərzində yardım kampaniyasının davam edəcəyini bildirdi. Hüsalə Abbasova, Azərbaycan Televiziyasının Amerika Bürosu, New Jersey, Paterson. Gürcüstandakı soydaşlarımız da Türkiyədə zəlzələdən əziyyət çəkmiş insanlara yardım kampaniyasında fəal iştirak edirlər. Xüsusi müxbirimiz Şah İsmail Şəmmədoğlu Gürcüstandan xəbər verir. Gürcüstanın bir çox bölgələrindən, xüsusilə soydaşlarımızın yığcam yaşadıkları Marneuli, Qardabani, Balnisi, Rustavi, Sagareco rayonu, eləcə də paytaxt Tiblisi şəhərindən xeyli yardım toplanıb. Buradakı hər şey elədiklərimiz onlar üçündür. İnşallah bu böyük dəhşətdən, bu böyük necə deyim, ağır vəziyyətdən tezliklə çıxarıq və inşallah o dostlarımız üçün, o soydaşlarımız üçün gedən yardımlarımız onlara tez çata bilsin. Toplanan maliyyə vəsait hesabına isti geyimlər, istilik vəsaitləri, yorğanlar, ədyallar, uşaq bezləri, uşaq yeməkləri, qablaşdırılmış qidalar və digər zəruri əşyalar alınıb. Qaraçöp mahallının əhalisi tərəfindən yığılan yorğanlardır, döşəklərdir, yastıqlardır. Hal-hazırda bu ümumi götürəndə 2 tır yükdür. Və ondan sonra da yığdığımız məbləğə Türk pul olaraq desəm 650-700 min TL pul olacaq. Bunu da biz yenə lazım olan qurumlarla danışıb görüşürük, əlaqədəyik. Çünki bir neçə bölgə olduğuna görə hansına nə şəkildə göndərməyə fikirləşirik. Biz deyirik ki, bunu belli bir yardım kurumuna bağışlayaq. Onlar hansı ihtiyaçlar lazımdırsa da onlar təşkil eləsin. Kremokartlı bölgələrindən, Bolnisi, Borçalı, Marnoli'dən, yəni paytaxt Tbilisi'də bizim Alyans Gənclər Mərkəzinə yəni bu yardımları eləyiblər. Həmçinin yəni bu yardımdan bağlı bizdə yenə məbləğ yardımı da fondumuz var. O fonda da yəni məbləğlər yığılır, hələ də davam eləyir. 7 yük avtomobilindən ibarət ümumi çəkisi 150 tona yaxın olan yardım Türkiyəyə yola salınıb. Yardımlar Qars vilayət rəhbərliyinə çatdırılacaq. Yardım kampaniyası qarşıdakı günlərdə də davam etdiriləcək. Şah İsmail Şəmmədoğlu, Xavər Zayrova, Azərbaycan Televiziyasının Gürcüstan Bürosu. Türkiyədəki qardaş bacılarımıza dəstək üçün yardımların yığıldığı ünvanları xatırladaq. Türkiyəyə göndərilən zəruri avadanlıqlar, yorğan, döşək, isti geyim və ərzaqlar Bakı İdman Sarayı və Heydər Əliyev adına İdman konsert kompleksində toplanılır, çeşidlənilir və yola salınır. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna ərazisinə 106 raket atıldı. Təfərrüatlar ATV Xəbərin Ukraynadan birbaşa bağlantısında.
Milli Məclisin sədri Sahibə Qafarova Cənubi Afrika Respublikasına rəsmi səfəri çərçivəsində bu ülkənin Milli Assambleyasının sədri Nosivive Mapisa Nkakula ilə görüşüb. Mapisa Nkakula Azərbaycanın qoşulma mərəkatına sədrliyini yüksək qiymətləndirib. Sahibə Qafarova Prezident İlham Əliyevin qoşulma mərəkatının sədri kimi mühüm təşəbbüslərlə çıxış etdiyini və bu təşəbbüslərin beynəlxalq birlik tərəfindən dəstəkləndiyini deyib. Sədr Azərbaycanın İrandakı səfirliyinə qarşı törədilmiş terror aktı haqqında da məlumat verib. Faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasını tələb edən ekofəalların Laçın-Xankəndi yolundakı etiraz aksiyası isə 62 gündür davam edir. Sərt hava şəraitinə baxmayaraq aksiya iştirakçılarının fəallığı müşahidə olunur. Humanitar keçid üçün açıq olan yoldan gün ərzində 35 avtomobil maniyyəsiz keçib. Düz 62 gündür ki, Laçın-Xankəndi yolunda ekofəalların aksiyası davam edir. Bu yoldan mütəmadi olaraq həm Rus Sülmüramlı kontingentinə, həm də Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus nəqliyyat vasitələri tam sərbəst şəkildə hərəkət edir. Bu isə bir daha onu sübut edir ki, bu yolda toplanan aksiya iştirakçıları onların keçidinə heç bir maniyyət öyrətmir. Günlərdə davam edən aksiya təbii sərvətlərimizin talanmasına narazılığın ifadəsidir. Havanın qarlı və şaxtalı keçməsindən baxmayaraq, biz öz istəyirlərimizdə nail olmaq məqsədində, yəni tələblərimizi tam qanuni şəkildə, heç bir qanundan kənar hərəkət etmədən davam elətdiririk. Bizim aksiyanı keçirməkdəki əsas məqsədimiz işğaldan azad olunmuş ərazilərdən milli sərvətlərimizə qarşı olunan təcavüzü dayandırmaq və həmin ərazilərdən monitoring yoxlanış qruplarının daxil olmasıdır. Xatırladaq ki, ekoaksiya ötən ilin 12 dekabrından başlayıb. Aksiyada ermənilərin Azərbaycan torpaqlarında ekoloji istismara son qoymaları tələb kimi irəli sürülür. Nübar Rızayeva, Rauf Məmmədov, İlçin Tağıyev, Röyə Bənənyarlı, AzTV Xəbər. İndi isə biz Şuşaya bağlanırıq. Əməkdaşımız Rauf Məmmədov son məlumatı bizlə birbaşa bağlantıda çatdıracaq. Rauf, axşamınız xeyir. Efirdəsiniz, Rauf, eşidirik. Buyurun. Azərbaycan milləti qoruyacaq sərvəti. Salam, mütəəssər, vaxtınız xeyir olsun sizi və tamaşaçıları. Artıq 62-ci gündür ki, davam edən aksiyadan salamlayırıq. Şuşada hava mənfi 5 dərəcə şaxtalıdır. Lakin buna baxmayaraq aksiya iştirakçıları elə görüntülərdən də gördüyünüz kimi bu ərazini 62 gündür ki, tərk etmirlər. Onların bir məqsədi var, o da bizim öz torpaqlarımızda ekoloji terrorun dayandırılması və orada yerləşən, bizim öz ərazilərimizdə yerləşən təbii sərvətlərimizin olduğu mənbələrdə, qızılbulaq, dəmirli yataqlarında və digər yataqlarda, digər mənbələrdə bizim təbii sərvətlərimizin dayandırılması üçün, talanmasının dayandırılması üçün, eləcə də orada monitoring qrupunun təşkil edilməsi üçün burada 62 gündür ki, aksiya keçirirlər. Onların burada aksiya keçirilməsinə baxmayaraq bu ərazidən, yəni bu ərazi bağlanmayıb, bu ərazidən tam sərbəst şəkildə nəqliyyat vasitələri hərəkət edə bilir. Gəlin, burada olan APAV-ı elə aksiya iştirakçılarının özlərindən eşidək. Salam, hər vaxtınız xeyir olsun, özünüzü təqdim edin zəhmət olmasa. Mən Azərbaycan könlüsü Məmmədova Telpəri. Burada aksiyanın gedişatı haqqında bizə məlumat verin. Gördüyünüz kimi də qarlı şaxtalı hava şəraiti bizim əzmimizə və iradəmizə təsir etmir. Hər birimizdə yüksək ehtiyatdayıq və tələblərimiz yerinə yetirilənə qədər də buradayıq. Tələbləriniz nədən ibarətdir? Əsas tələblərimiz ekoloji tarazlığın qorunması və təbii sərvətlərimizin qanunsuz istismarının qarşısını almaqdır. Təşəkkürlər ətraflı məlumat üçün. Bəli, elə onların da öz sözlərinə görə onlar burada yalnız bir məqsədlə dinç aksiya keçirirlər. Aksiyanın məqsədi də ondan ibarətdir ki, bizim öz ərazilərimizdə ekoloji terrora son qoyulsun. Məlumat üçün qeyd edim ki, ərazidən havanın şaxtalı və əsas yolun, Laçın-Xankəndi yolunun üstünün buz bağlamasına baxmayaraq, gün ərzində buradan 52 nəqliyyat vasitəsi keçib ki, onların da 12-si Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus yardım avtomobilləri idi. Digər 40 nəqliyyat vasitəsi isə Rus Sülhməramlı kontingentinə məxsus idi. Onların arasında həm yük maşınları, həm də minik maşınları var idi. Elə həmin 12 Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 12 nəqliyyat vasitəsinin içində ermənilər həm Xankəndindən Laçına, həm də əks istiqamətdə hərəkət edə biliblər. Yəni, bu aksiya sırf dinç xarakteri daşır və sırf humanitar məqsədlər üçün daim açıqdır.
bir məqamda qeyd edim ki, bizim ərazilərimizdə yerləşən təbii sərvətlərin təbii sərvətlərin yerləşdiyi mənbələrdən talanan resursların daşınması artıq dayandırılıb. Məhz elə bu məqsədlə də aksiya iştirakçıları burada 62-ci gündür ki, öz mövqelerini ve en esası Azerbaycan'ın mövqeyini təmsil edir. Hələlik çatdıracaqlarımız son məlumatlar bunlar idi Mümtaz. Bir neçə gün sonra elə ilk gündən etibarən sizə mütəmadi olaraq məlumatları çatdırırıq ve aksiya devam edene kadar da məlumatları çatdırmağa çalışacağıq. Təşəkkür edirik Rauf ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, son dəqiqə xəbərimiz var. Türkiyədə zəlzələ nəticəsində həlak olanların sayı artıb, son rəqəm belədir. 22.327 nəfərdir və Səhiyyə Nazirliyindən bildirilib ki, Türkiyədə zəlzələ nəticəsində xəsarət alanların sayı 80.278 nəfərə çatıb. Ukraynada isə müharibə fəlakəti davam edir. Rusiya ordusunun hücumları ara vermir. Dünənki kütləvi raket hücumlarının nəticələri və ona reaksiyalar da gündəmdədir. Bu haqda isə xəbərləri Kiyevdən bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarıdan öyrənəcəyik. Amal, axşamınız xeyir, sizlə salamlayırıq. Efirdəsiniz, buyurun, eşidirik. Salam Mümtaz. Dünənki hava hücumlarının nəticələri açıqlandı. Hava qüvvələri komandanlığı müdafiə əməliyyatını uğurlu hesab edir. Atılan 70 raketin 61-i havada zərərsizləşdirilib. Vinitsaya düşən kalibr raketinin qalıqları aşkarlandı. Həm də Dnipro'ya təşkil olunan hücumlar İran istehsalı olan 3 kamikadze dron aparatı ilə həyata keçirilib ki, bu raketlər hədəfləri vura biliblər. Mülki infrastrukturda dağıntılar var və hazırda hər iki vilayət problemlərin həlli ilə məşğuldur. Rusiya Xarici İşlər Nazirinin mavini Ukrayna ilə danışıqlara başlaya bilərik, dedi. Prezident ofisindən Mikhail Podolyak buna özünə məxsus tərzdə reaksiya verdi. Dedi ki, Rusiya ilə danışıqların mümkün olmadığını biz artıq bilmirik hansı dildə izah edək. Ordusu Ukrayna torpaqlarında işğal aparır, müharibə adı altında mülki əhaliyə qarşı cinayətlər törədilir, eyni zamanda sülhdən danışırlar. Sülhün yeganə yolu Ukraynanın qələbəsidir, dedi Podolyak və əlavə etdi ki, qələbə gününə qədər hərbi əməliyyatlar davam edəcək. Ki, hərbi əməliyyatlar davam edir. İki ölkənin sərhəd boyu rayonlarında şiddətli döyüşlər gedir. Donbas komandanlığının son sutka üçün məlumatı var. Rusiya hərbi birliklərinin Baxmut istiqamətində hücumları uğurla dəf edilib, aparılan dron əməliyyatları sayəsində Rusiya diviziyalarına aid 8 ədəd tank vurulub. Mövqelər qorunur, amma həm Donetskdə, həm də Luganskda hərbi durum olduqca kritikdir. Cənub cəbhə xəttində də hərəkətlilik var. Melitopol'dan yerli telegram kanallarının video paylaşımlarına görə Melitopol şəhər aerodromunda partlayışlar və yanğınlar baş verib, amma şəhər işğal altında olduğu üçün təəssüf, təfərrüatlı məlumatlar əldə edə bilmirik. Kiyevdə nisbi sakitlikdir. Prezident Zelenski bugün Avropa İttifaqı ilə təmasları dəyərləndirdi ki, bu təmaslar nəticəsində bugündən hərbi yardımlar başlandı. İsveç istehsalı olan Harmat L-70 artilleriya sistemləri birinci partiyası Litva üzərindən Ukraynaya daxil oldu. Mərhələli şəkildə yardımlar davam edəcək. Tank koalisiyasının da NATO istehsalı olan tankları yoldadır, belə deyək. Bundan başqa Böyük Britaniyanın tank və gəmi əleyhinə raket sistemləri də yardımlar paketinə daxildir. Bu paket yaza qədər, martın sonuna qədər hissə-hissə icra olunacaq. Beləcə həftə başa çatır Mümtaz. Müharibə isə davam edir. Məndən hələlik bu qədər. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizlə əlaqə yaratmaq mümkündür. Bir qədər sonra Elnar Məmmədlinin təqdimatında əsas məsələ talk show sefrə gedəcək. Nəzərdən qaçırmayın. ATV xəbərin əsas buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləyə bilərsiniz. Təki, sağlıq olsun, yenidən görüşəcəyik. We'll be right back.